şirkəti, Veysel oğlu şirkəti xidmətimizdədir hər zaman. Hər an keyfiyyət ilə, sərfəli qiymət ilə faydalandırır bizi hər an. Adı qazanıb hər yanda, uzalıb Azərbaycanda, xeyir xalqlıq iladıyla. Ulduz konta şirniyyət fabrikin sesib, cəmahat sevilir hər zamandadıyla. Araz oba marketi, Veysel oğlu şirkəti xidmətimizdədir hər zaman. Hər an keyfiyyət ilə, sərfəli qiymət ilə faydalandırır bizi hər an. Yaxşı qaydası var, hər kəs üçün faydası var, yüksək səviyyədir xidməti. Əziz müştərilərimizin, dəyərli işçilərimizin dəyərləndirilir əziyyəti. Araz oba marketi, Veysel oğlu şirkəti xidmətimizdədir hər zaman. Hər an keyfiyyət ilə, sərfəli qiymət ilə faydalandırır bizi hər an. Ey dəyərli millətimiz, Veysel oğlu şirkətimiz sizin sayənizdə ucaldı. Sizlərin etibarıdır, uğur bizlərə sarıdır, hər birimiz üçün bu xoşaldı. Araz oba marketi, Veysel oğlu şirkəti xidmətimizdədir hər zaman. Hər an keyfiyyət ilə, sərfəli qiymət ilə faydalandırır bizi hər an. Türkiyədə etin adı, Naxçıvanın sıravdadır, hər yanda dillər əzbəri. Biz bu birliyi bir görək, birliyimizə edən kömək, avetənin də vardı öz yeri. Araz oba marketi, Veysel oğlu şirkəti xidmətimizdədir hər zaman. Hər an keyfiyyət ilə, sərfəli qiymət ilə faydalandırır bizi hər an. Yaxşı ki vardı Naxçıvan, gözəl diyardı Naxçıvan, Azərbaycana bağlıdır. Türkiyə qardaşdı bizə, doğmadı sirdaşdı bizə, qanımız bir cana bağlıdır. Araz oba marketi, Veysel oğlu şirkəti xidmətimizdədir hər zaman. Hər an keyfiyyət ilə, sərfəli qiymət ilə faydalandırır bizi hər an. Araz oba marketi,
Şirşəti, Veysel oğlu Şirşəti xidmətimizdədir hər zaman. Hər an keyfiyyət ilə, sərfəli qiymət ilə faydalandırır bizi hər an.